Herkese Mobil Aləm kanalından salamlar dostlar. Bugün sizlərə şəkillərdə istəmədiyiniz cisimləri və yaxud şəxsləri necə siləcəyinizi göstərəcəm. Bunun üçün ilk öncə bizə Snapseed proqramı lazımdır. Play Store-dan və App Store-dan rahatlıqla indirə bilərsiniz. Proqramı yüklədikdən sonra istədiyimiz şəkil seçmək üçün ekranın sol üstündəki aç düyməsinə basırıq. Bu zaman açılan qaleriyadan düzəltmək istədiyimiz şəkli seçirik. İndi isə internetdən nümunə olaraq götürdüyüm bu şəkildə arxadakı 3 insanı silməyə çalışacaq. İlk addım olaraq ekranın aşağısında ortada yerləşən araçlar pəncərəsinə keçid edirik və davamında isə iyiləşdirmə yazılan düyməyə basırıq. Bundan sonra ekranı yaxınlaşdıraraq və yaxud uzaqlaşdıraraq silmək istədiyimiz bölgənin ölçüsünü dəyişdirə bilərik. Sonrasında silmək istədiyiniz bölgənin üzərinə gələrək sadəcə bir dəfə toxunmağınız kifayət eləyir. Lakin bəzən şəkildə sildiyiniz bölgədə bəzi pozulmalar yaşanır. Bunun da qarşısına keçmək üçün həmin hissəni sürüşdürə bilər və yaxud davamında həmin bölgədə düzəltmələr edə bilərsiniz. Və nəhayət proses sonlandıqda sağ altda yerləşən dışa aktar bölməsinə keçid edib, sonrasında isə yenidən dışa aktar düyməsinə basırıq. Bundan əlavə Samsungun üst modellərində də proqramsız bu xüsusiyyətdən istifadə etmək olur. Bunun üçün ilk öncə qaleriyadan şəkli seçirik. Sonrasında sol altdakı qələm işarəsinə toxunub, ardınca sol altda yerləşən işarəyə basırıq. Bu zaman açılan pəncərədə obje silgisi qismini seçirik. Davamında isə eyni Snapseed-də olduğu kimi silmək istədiyimiz bölgələrə toxunuruq. Samsungda bu xüsusiyyət süni intellektlə işlədiyi üçün daha təmiz silmə işləmi aparır və beləliklə şəkildən çıxarmaq istədiyiniz bölgəni rahatlıqla sildikdən sonra tamam və kayd et düymələrini basırsınız və son olaraq şəkil telefonun yaddaşına düşür. Belə dostlar, bugünlük Mobil Aləm kanalından bu qədər. Ümid edirəm bu video sizə kömək olmuşdur. Videoyu bəyənməyi və kanala abunə olmağı unutmayın. Mobilə dair hər şeyi Mobil Aləmdə öyrənin.